Salam, Binəqədi qəsəbəsində mərkəzə, sentraliyə və dayanacağa çox yaxın yerdə yerləşən iki otaqlı həyət evini təqdim edirik. Belə paltar asmaq həyəti var, burada banka balon yığmağa yeri də var. Həyət əslində genişdir, prosta bu yekədir banka balon yığmağa olan yer. Belə dar görsənir. Ev kürsülü evdir, indi daxil oluruq evə. Həyəti buradan da göstərək. Daxil olduq. Burada bir dənə belə zalı var. Geniş bir dənə belə zalı var. Bura mətbəxidir. Oturmağa yeri də var. Pəncərəsiz öz həyətinə baxın. Burada hamam tualetidir. İndi keçirik digər otağa. Burada yataq otağıdır. Yenə də deyirəm, ev münasib qiymətə satılır, ucuz qiymətə. Real alıcı yenə də qiymətdə endirim olacaq. Ətraflı məlumat üçün səhifəmizə nömrə qeyd eləmişik. Zəng edib əlaqə saxlaya bilərsiniz.